Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Nuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, fəlsəfi məzmunlu, dövrümüzə, zamanəmizə uyğun, maraqlı şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağyev İlqar Unsu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə də sizlərə Nakam Eşq Əfsanə Məhəbbət Şeirlər silsiləsinə yazdığım bir şeiri təqdim etməyə çalışacağım. İnanıram ki, bu şeiri də bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır. Niyə çıxıb getdin, ay etibarsız? Şair deyir, duman gəldi, bu dağları bürüdü. Yazıq canım, dərd əlindən sürüdü. Eşqin məni məzara dək sürüdü. Niyə çıxıb getdin, ay etibarsız? Bir eşqin əlindən düşmüşəm qana. Həsrətin çəkmişəm, mən yana-yana. Fəryadım yayılıb Azərbaycana. Niyə çıxıb getdin, ay etibarsız? Telləri qaradır, gözlər badamı, zalım qızı demir gəl al qadamı, gözəlliyi dəli edir adamı. Niyə çıxıb getdin, ay etibarsız? Şair, sən gəl bu həsrətə döz indi, sevən qəlbə bağla yanar köz indi, tapanmıram şeir yazım söz indi, niyə çıxıb getdin, ay etibarsız? Sən idin dünyada varım, gərəyim, həsrətin çəkməkdən yandı ürəyim. Ey gülüzlü canan, gözəl mələyim, niyə çıxıb getdin, ay etibarsız? Addım addım, gəzdi səni gözlərim, yandı dilim, itdi, batdı sözlərim. Ağlamaqdan laf kör oldu gözlərim, niyə çıxıb getdin, ay etibarsız? Sozalan ocaqda külə dönmüşəm, viranə baxçada külə dönmüşəm, yetim qalan bir bülbülə dönmüşəm. Niyə çıxıb getdin, ay etibarsız? Ürəyim dərdindən talan olubdu, səni sevən aşiq çalan olubdu, şairi sevməyin yalan olubdu. Niyə çıxıb getdin, ay etibarsız? Namərd o aşiqdir, sevdiyin dana, sevib zülm etmişəm, mən şirin cana. Divanə olmuşam lap yana-yana, niyə çıxıb getdin, ay etibarsız? Yaşıl yarpaq olmaz quru xəzəldən, memar oldum eşq sarayı düzəldən. Yandı canım, getdi ürək gözəldən, niyə çıxıb getdin, ay etibarsız? Mən məhəbbət şairiyəm əzəldən, yazırdım şəninə şeir qəzəldən, heç dönmədim sənin kimi gözəldən, niyə çıxıb getdin, ay etibarsız? Adın da itibdi adlar içində, səni axtarıram yadlar içində, qalmışam alovlar odlar içində, niyə çıxıb getdin, ay etibarsız? Biçare aşiqi sellər apardı, malımı, mülkümü ellər apardı, verdin saf eşqimi yerlər apardı, niyə çıxıb getdin, ay etibarsız? Onoslu Fərhad təş dağlar çapardı, harda qəm, kədər var məni tapardı, sevgim yollarında atsız çapardı, niyə çıxıb getdin? Ay etibarsız, İlqarın fəryadı, ahı, harayı,
yox sərvəti, yox sərvəti məhəbbətdən savayı. Viran oldu sevgi dolu sarayı, niyə çıxıb getdin, ay etibarsız. Viran oldu sevgi dolu sarayı, niyə çıxıb getdin, ay etibarsız, ay etibarsız. Dinlədiyirsən, çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar, poeziya şeirçilərlər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Musluq kanalına abunə olmağı da unutmayın. Güzəl günlər, xoş arzular, xoş istirahətlər diləyilə, sağ salama, xoşça qalın.